Sumqayıt şəhər polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri növbəti tədbir zamanı narkotik vasitələrin satışı və qanunsuz dövriyyəsini təşkil edən, əvvəllər dəfələrlə məhkum olunmuş 1988-ci il təvəllüdlü Sakit Musayev saxlanılıb. Onun üzərindən və evindən ümumilikdə 50 kilogram heroin, tərkibi psixotrop maddələrlə zənginləşdirilmiş marixuana, tiryək və metamfetamin aşkarlanaraq götürülüb. Sakit Musayev narkotik vasitələri şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşından əvvəlcədən müəyyən olunmuş yerdən götürərək maddi qazanc müqabilində ayrı-ayrı ünvanlara çatdırmağı planlaşdırıb. Hazıram da, nə vaxt lazım olsa mənə deyin də, yəni Sumqayıtdayım da. Azaz verilir kilo, o kilo yarımda qara hazırdır. Ünvan eləyəcəm, bir götürürsən də yaxşı. Baba, bu götürdüyüm sən dediyin əmanəti də, yəni məndət də, şeylə adına deyə yerindən hara atmaq lazımdır, yəni gedim şeyində turluyum atım. İstintaq araşdırmaları zamanı ortaya çıxan sübutlar, Sakit Musayevin narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən şəbəkənin əsas üzvlərindən biri olduğunu təsdiqləyib. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanıb. Məhkəmənin qərarı ilə saxlanılan şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Sakit Musayevin üzvü olduğu narkoşəbəkənin digər iştirakçılarının şəxsiyyətlərinin müəyyənləşdirilərək məsuliyyətə cəlb edilmələri istiqamətində tədbirlər davam etdirilir.